xəstəliyimlə əlaqədarsa müraciət edirəm. Xəstəliyim zob xəstəliyi, bağırsaqlar, sonra qan çatır, qan laxtalanması. Kanalımıza müraciət edən Maarif Mehdiyev bildirir ki, bir müddətdir ki onun səhhətində narahatlıq yaranıb və hazırda o dərmanlara möhtac qalıb. Əlavə edir ki, bir çox xəstəxanalarda müalicə alsa da, sonradan buna maddi gücü çatmayıb. O kanalımız vasitəsilə Azərbaycanın qeyrətli oğullarına və xeyirxah şəxslərə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, bu gözəl müqəddəs Ramazan ayında xeyirxah və mərhəmətli şəxslər öz yardım əlini uzadar. Daha ətraflı onun öz dilindən işitək. Xəstəliyimlə əlaqədarsa müraciət edirəm. Xəstəliyim zob xəstəliyi, bağırsaqlar, sonra qan çatır, qan laxtalanması, ayaqlarım yaxşı işləməmək, güclü revmatizma, hamısını verib, bütün əlaqı, iş qabiliyyətim yoxdur. Bunlar hamısı başlayıb, zob xəstəliklərim 2008-dən ümumiyyətlə deyilir, 2009-dan düşmüşəm bütün klinikalara. Bütün hamısı bu kağızda. Aç bir kağıdı kürsəni çəkmə. Klinikalar, Xəzər klinikası, Nəmdiyamir. Bir bir onlardan görsən, hamısını görsün, nəki hansı xəstəxanalarda olmuşsan da yəni. Bir klinikalar, neçə klinikalardı? 2011-ci ilə kimi bunlarla biraz müalicədə daldım, sonra işləyə bilmədiyimə görə 2015-dən düşmüşəm. Bu da bunun sinirikası. Belə bu tərəfə. Bu keçən ilin 6-cı ayı. Bu da sinimkasıdır, yıxılmış sinimkası. Ki, müvazinətini tirdim, elə bir kimsə məni yıxdı, bu qabırğanımdır. İki qabırğam dondasındı, elə təzili yardımla səhər məni apardılar. Gecə gəldilər, uspokaitini vurdular, sakitləşdirildi. Səhər də təzil yardım gəldi, ani girim gördü. Xəstəxanaya düşdüm, çünki bu qabırqalarımdır, iki qabırqam sınmışdı. Bir həftədən çox reanimasiyada yatdım. Qohum əqrəbə qanım da az idi, 30% qanla getmişdim.